بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهادي هادي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، أعزائي qardaşlarım, hamınıza eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Yenə təfsir elminin əsasları ilə bağlı dərslərimiz davam edir. Bugün biz sizə ayələrin nazil olma səbəblərini bilməyin faydalarından danışacaq. Ayələrin nazil olma səbəbini bilmək olduqca mühümdir və bunun bir çox faydaları var. Həmin faydalardan bəziləri bunlardır. Birincisi, Quranın uca Allah tərəfindən nazil olmasını bəyan etmək. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə bəzən müəyyən məsələlər barəsində sual verilir, o da həmin sualın cavabını dərhal vermirdi. Ona vəhiy nazil olduqdan sonra bilmədiklərini öyrənir və suala cavab verirdi. Məsələn, İmam Buxarinin Səhih əsərində Abdullah ibn Məsud radiyallahu anhdan rivayət olunan hədisdə deyilir ki, bir dəfə kitab əhlindən biri Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlib dedi: "Ey Əbul Qasim, ruh barədə mənə xəbər ver." Peyğəmbər sallallahu aleyhi və səlləm suala cavab vermədi. Mən başa düşdüm ki, ona vəhiy nazil olur. Vəhiy nazil olduqdan sonra o dedi: "Səndən ruh haqqında soruşurlar. De, ruh Rəbbimin əmrindədir. Sizə yalnız az bir bilik verilmişdir." Diqqət edin qardaşlar, bu ayələr nazil olur ki, Allah subhanahu teala'nın həqiqətən də Qur'anı nazil etdiyini ispat eləsin. İkinci faydası, uca Allahın öz rəsulu sallallahu aleyhi və səlləmin müdafiəsinə önəm verməsidir. Məsələn, Allah subhanahu teala buyurur: "Kafirlər dedilər, nə üçün Quran ona bir dəfəlik bütöv şəkildə nazil olmadı? Biz onu sənin qəlbini möhkəmləndirmək üçün tədricən nazil etdik və onu ən gözəl şəkildə ayə bə ayə izah etdik." Bu ayələrlə Allah subhanahu teala öz rəsulunu sallallahu aleyhi və səlləmi müdafiə edir. Eləcə də böhtan ayələrini misal çəkmək olar. Münafiqlər Ayşə radiyallahu anhə barədə böhtan yaydıqda Allah subhanahu teala Ən-Nur surəsinin 11-ci ayəsindən 22-ci ayəsinə dək nazil etdi. Üçüncü faydası, Allah subhanahu teala öz qullarının sıxıntı və kədərini aradan qaldırır. Bəzən müəyyən bir məsələlərə aydınlıq gətirir. Məsələn, təyəmmüm ayəsi. İmam Buxarinin Səhih əsərində nəql olunan hədisdə deyilir ki, bir dəfə Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və sələm ilə birlikdə səfərdə ikən boyunbağısını itirir və onu axtarmağa başlayır. Buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm və onunla bərabər olan sahabələr gözləməli olurlar. Həmin vaxt sahabələrin özləri ilə götürdüyü su az miqdarda olduğundan özləri də susuz bir yerdə olduğundan dəstəmazı necə alacaqları barədə düşünürlər. Nəhayət Allah subhanahu teala Təyəmmüm ayəsini nazil edir və onlara torpaqla təyəmmüm etməyə ruxsat verir.
Hədisin tam variantını İmam Buxarinin Səhih əsərində oxuya bilərsiniz. Dördüncü fayda ayəni düzgün anlamağa aiddir. Buna da bu ayəni misal çəkmiyorlar. Həqiqətən Səfa və Mərva dağları Allahın qoyduğu nişanələrdəndir. Kim müqəddəs evi həcc və ya ümrə niyyəti ilə ziyarət edərsə, bunları tavaf etməsində ona heç bir günah olmaz. Kim yaxşı bir iş görsə, bilsin ki, Allah şükrün əvəzini verəndir, biləndir. Bu ayədə tavaf etmək deyildikdə, Səfa və Mərva dağları arasında səy etmək nəzərdə tutulur. Belə ki, ayədəki heç bir günah olmaz ifadəsi bu iki dağın arasında səy etmənin mübah əməl olduğuna dəlalət edir. Buxarinin səhihində Asim ibn Süleymanın belə dediyi nəql olunur. Mən Ənəs ibn Malik radiyallahu anhudan Səfa və Mərva dağları barəsində soruşdum. O dedi, biz onları cahiliyyət dövrünün əlamətlərindən hesab etdiyimizdən tərk etdik. Sonra uca Allah bu ayəni nazil etdi. Həqiqətən Səfa və Mərva Allahın qoyduğu nişanələrdəndir. Kim müqəddəs evi, həc və ya ümrə ziyarəti, kim müqəddəs evi, həc və ya ümrə niyyəti ilə ziyarət edərsə, bunları tavaf etməsində ona heç bir günah olmaz. Bundan aydın olur ki, ayədə günah deyildikdə, bu iki dağın arasında səy etməyin hökmünü bildirmək yox, onların səy etməyi cahiliyyət dövrünün əlamətlərindən hesab edərək bundan sıxıntı duymamalarıdır. Səy etmənin hökmünə gəlincə isə Allahın qoyduğu nişanələrdəndir ifadəsindən hər şey aydın olur. Nazil olan ayələrdə bəzən ləfz umumi olur, səbəb isə xüsusi. Əgər ayə umumi ləfzdə xüsusi bir səbəblə nazil olmuşdursa, o zaman onun hökmü həm nazil olduğu səbəbə, həm də ləfzinin umumiliyinə şamil olunur. Yəni, bütün ümmətə aid olur. Çünki Quran bütün ümmətə şəriət olaraq nazil olmuşdur. Odur ki, ayənin səbəbinin xüsusiliyi deyil, ləfzinin umumiliyi əsas götürülür. Məsələn, lənətləşmə ayəsi. Bu ayə xüsusi sahabilər barədə nazil olub, ər arvad barədə. Bu xüsusda Quranda belə buyurulur. Arvadlarını zinada günahlandırıb özlərindən başqa şahidləri olmayanların hər birinin şahidliyi özünün doğru danışanlardan olmasına dair 4 dəfə Allahı şahid tutması, 5-ci dəfə isə əgər yalan danışanlardandırsa Allah ona lənət eləsin deməsidir. Qadının da ərinin yalan danışanlardan olduğuna dair 4 dəfə Allaha şahid tutması cəzanı ondan dəf edər. 5-ci dəfə, əgər doğru danışanlardandırsa, Allah o qadına lənət eləsin deməlidir. İmam Buxarinin Səhih əsərində İbn Abbas radiyallahu anhadan rəvayət olunan hədisdə deyilir, bir dəfə Hilal İbn Ümeyyə, Peyğəmbər sallallahu aleyhi və sələmin yanında zövcəsini Şərik ibn Səhmə ilə zina etməkdə ittiham etdi. Peyğəmbər sallallahu aleyhi və sələm dedi, ya dəlil gətir, ya da sənə şallah vurulacaq. Hilal dedi, səni haqq olaraq göndərən Allaha and olsun ki, mən doğru söyləyirəm. Yəqin ki, Allah məni şallahdan qoruyacaq, bu haqda ayə nazil edəcək. Bundan sonra Cəbrail əleyhissalam bu ayələri nazil etdi. Bayaq oxuduğumuz ayələri. Lənətləşmə barədə. Bu ayələr Hilal İbn Ümeyyə radiyallahu anhunun öz zövcəsini zina etməkdə ittiham etməsi səbəbindən nazil olmuşdu. Lakin ayənin hökmü təhsil onlara deyil, ümumiyyətlə ümmətə aid edilir. Buna dəlil İmam Buxarinin
Səhl ibn Səad radiyallahu anh rəvayət etdiyi hədisdir. Həmin hədisdə deyilir, bir dəfə Uvaymir Əl-Əclani Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib dedi, Ya Rasulullah, əgər kişi öz qadınını başqa bir kişi ilə zina edərkən yaxalayarsa, onu öldürə bilərmi? Və belə olduğu halda siz də onu öldürəcəksinizmi? Yoxsa necə etsin? Peyğəmbər sallallahu aleyhi və sələm dedi, səninlə zövcən barəsində Allah ayə nazil etmişdir. Sonra Peyğəmbər sallallahu aleyhi və sələm onlara Allahın kitabına əsasən lənətləşməyi əmr etdi. O da həmin qadınla lənətləşdi. Beləliklə aydın olur ki, Peyğəmbər sallallahu aleyhi və sələm həmin ayələrin hökmünü həm Hilal ibn-i Ümeyyə, həm də başqasına şamil etmişdir. Bu kitabda müzakirə olunan növbəti məsələ Məkkədə və Mədinədə nazil olan ayələrdir. Hamıya məlumdur ki, Qurani Kərimin bir hissəsi Məkkədə nazil olub, digər hissəsi Mədinədə. Qurani Kərim Peyğəmbər sallallahu aleyhi və sələmə 23 il ərzində tədricən nazil olmuşdur. 23 ilin daha çox hissəsini Peyğəmbər sallallahu aleyhi və sələm Məkkədə keçirmişdir. 13 il Məkkədə yaşayıb. Yerdə qalanını Mədinədə. Quranın tədricən nazil olması barədə Allah subhanahu teala buyurur. Quranı insanlara aramla oxuyasan deyə biz onu hissələrə ayırıb tədriclə nazil etdik. Elə buna görə də İslam alimləri rahimehullah Quranı iki qismə bölmüşlər. Məkkədə və Mədinədə nazil olmuş ayələr. Məkkədə nazil olanlar Peyğəmbər sallallahu aleyhi və sələm Mədinəyə hicrət etməmişdən öncə nazil olan ayələrdir. Mədinədə nazil olanlar isə Peyğəmbər sallallahu aleyhi və sələm Mədinəyə hicrət etdikdən sonra nazil olan ayələrdir. Hətta həmin ayə Məkkədə nazil olmuş olsa belə Mədinə ayəsi sayılır. Odur ki, Vida həccində Ərafatda nazil olmuş Əl-Maidə surəsinin 3-cü ayəsi Bugün dininizi sizin üçün kamil etdim. Sizə olan nimətimi tamamladım və bir din olaraq sizin üçün İslamı bəyəni seçdim. Ayəsi Mədinədə nazil olan ayələrə aiddir. İmam Buxarənin səhihində rəvayət olmuş hədisdə Ömər radiyallahu anh deyir ki, bu ayənin Peyğəmbər sallallahu aleyhi və sələmə nazil olduğu günü və yeri bilirik. Həmin ayə cümə günü və Peyğəmbər sallallahu aleyhi və sələm Ərafatda olarkən nazil olmuşdur. Bu mövzuya aid xüsusilə bir məsələni vurğulamaq lazımdır. Məkkədə nazil olunan ayələr Mədinədə nazil olunanlardan üslubuna və mövzusuna görə fərqlənirlər. Üslubuna görə fərqə gəlincə, birincisi, Məkkə ayələri üslubunun gücü və müraciətlərin şiddəti ilə fərqlənir. Belə ki, əksər hallarda həmin ayələrdə xitab olunanlar təkəbbürlük edib üst sevrənlərdir. Onlar yalnız bu növ xitaba layiqdirlər. Məsəl üçün, Əl-Müddəssir və Əl-Qamər surələrini oxuya bilərsiniz. Mədinə ayələri isə əksər hallarda yumuşaq üslubu və müraciətlərini asanlığı ilə seçilir. Belə ki, çox hallarda həmin ayələrdə xitab olunanlar, tabi olanlar və İslama meyilli olanlardır. Buna da misal olaraq Əl-Maidə surəsini oxuya bilərsiniz. İkinci fərqi isə budur ki, çox vaxt Məkkə ayələri qısa, dəlil etibarı ilə qəti olur. Elə ki, həmin ayələrdə xitab olunanların çoxu inatkarlar və üz döndərənlərdir. Elə buna görə də həmin ayələr onların halına uyğun xitab olunur. Buna da misal olaraq Ət-Tur surəsini oxuya bilərsiniz. Mədinə ayələri isə uzun, məzmunca isə əhkamlardan ibarət olur. Həmin ayələr həm də qəti və yığcam deyil, əksinə əhatəli olur. Buna da misal olaraq
Əl-Bəqərə surəsinin Bors ayəsini oxuya bilərsiniz. Bir ayə bir səhifədə yerləşdirilib. Ayələrin mövzusuna görə fərqinə gəlincə, birincisi, Məkkə ayələri əsasən məzmunca tövhiddən və sağlam əqidədən, ələl xüsusda iluhiyyə tövhidindən və axirətə imandan bəhs edir. Çünki xitab olunanların əksəriyyəti bunu inkar edirdi. Mədinə ayələri isə əsasən ibadətlərin və insanlarla olan davranışların təfsilatına danışır. Çünki xitab olunanların əksəriyyətinin qəlbində tövhid və sağlam əqidə artıq qərar tutmuşdu. Onların ibadətlərin və insanlarla olan müamilənin təfsilatını öyrənmələrinə ehtiyacı var idi. İkinci fərqi də budur ki, Mədinə ayələrinin məzmununda cihad və onun həhkamları, münafiqlər və onların hallarına geniş yer verilir. Çünki Məkkə dövründən fərqli olaraq həmin dövrdə artıq cihad etmək vurulmuş və nifaq üzə çıxmışdı. Yaxşı, bəs Məkkədə və Mədinədə nazil olmuş ayələri bilməyin faydası nədir? Bunun da bir neçə faydası var. Gəlin, bu faydalardan bir neçəsini sadalayaq. Birincisi, bu elmə yiyələnməklə insan Quranın bəlağətinin nə cür yüksək səviyyədə olduğunu anlayır. Çünki hər bir qövmə onların anlaya biləcəyi tərzdə ya güclü və sərt, ya da yumuşaq və mülayim formada müraciət olunur. Məkkədəkilərə onlara uyğun şəkildə ayələr nazil olurdu, Mədinədəkilərə də onlara uyğun şəkildə. İkinci fayda, şəriətin tədricən nazil olunması ilə onun ən uca məqsədlərinin zahir olmasıdır. Belə ki, şəriət onu dinləyənlərin halına uyğun, yəni onların həmin qanunları qəbul edib icra edə biləcəyi vəziyyətə müvafiq olaraq nazil olmuşdur. Üçüncü fayda, uca Allahın yoluna dəvət edənləri tərbiyələndirilməsi və onlara üslub və mövzu baxımından Qurana tabi olmalarının aşılanmasıdır. Yəni, dəvət edən adam daha mühüm məsələlərdən başlayaraq dəvət etməli, dəvətində mülayim olmalı, lakin yeri gəldikdə sərtlik də göstərməlidir. Dördüncü fayda budur ki, Məkkə və Mədinədə nazil olmuş ayələri biləndə, hansının əvvəl, hansının sonra nazil olduğunu biləndə, bir ayənin digər ayəni nəsx etdiyini bilmək olur. Belə ki, Mədinədə nazil olmuş ayələr, Məkkədə nazil olmuş ayələrdən sonra gəldiyinə görə onlara nəsx edə bilir. Beləliklə, bizə Məkkə və Mədinədə nazil olmuş ayələri bilməyin faydaları aydın oldu. Bugünlük bu qədər, qardaşlar. Gələn dərs, inşallah, Quranın tədriclə 23 ilə nazil olmasının hikmətlərindən danışacaq. Sonda hamımızın adından Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə dua edib deyirik. Allahümme enfa'nə bimə alləmtənə وعلمنا ما ينفعنا وزدنا علما. Allahım, bizə öyrətdiklərini bizim üçün faydalı et və bizə fayda verən elm öyrət və bizim elmimiz artır. Subhanak Allahumma wa bihamdik ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu ilayk.